Get up. Hello, I'm Christian from Arizona. Ben de cevap solmuştum Savorlan'ın Gürcistan'dan. Bakiye aparılmıştım size. Düğümde hapishanada Eylül kaydı da oğurlanarak Berlin'e gönderilmişim. Hapsin başa çatığı, haps cezasıyla hesaplayarak sürgünler lazım. Gözləyirdiniz mi? Çünkü vəkiliniz hətta xəbərsiz idi. Yox, gözlənilirdi. Bu keçən ildən gözlənilirdi. Çünki bir sıra beynəlxalq təşkilatlar, Avropa Şurasının, Avropa Birliyinin rəsmiləri, eyni zamanda Almanya hökuməti, Azərbaycandakı səfirliyi mənə azad olunmağım istiqamətində iş aparırdı. Keçən sonlarından bu gözlənilirdi. Amma bu günə təsadüf olundu. Gözlənilirdi. Vəkillər üçün gözlənilməz oldu. Çünki dərhal qərar verdilər və azad edilər. Və Azərbaycanda qalmağım qeyri-mümkün oldu. Yəni ki, azadlığa buraxılmanın şərtlərindən biri onunla ibarətdir ki, Azərbaycanı tərk etməliydim. Və hesab etdim ki, həbsdə qalmaq əvəzinə bir müddət azadlıqda qalmaq daha yaxşıdır. Mənim Azərbaycandan çıxarılmağımla bağlı məhkəmə qərar verdim. Mənim Azərbaycandan çıxarılmağımla bağlı şərt hakimiyyət tərəfindən irəli sürdü. İndi də bizim şəxsən mənə elə bir gücüm yoxdur ki, Azərbaycan hakimiyyətini öz şərtlərini Aksanada aeroporta, aeroportdan Moskvaya, Moskvadan verildi. Bu qədər. Həmiş azadlıqda. Sağ olun. İndi hara gedirsiniz? İndi yəqin bilmirəm. İndi mən Muraylar aparsam, oraya gedirsiniz.